Lider Heydər Əliyevin anadan olmasının 93-cü illiyi münasibətilə keçirilən tələbələrin 4-cü elmi texniki konfransında səslənib. Bakı Ali Neft Məktəbində ölkəmizin neft və qaz sənayesində fəaliyyət göstərən xarici şirkətlərinin nümayəndələrinin də iştirakı ilə ümummilli lider Heydər Əliyevin anadan olmasının 93 illiyi münasibəti ilə tələbələrin 4-cü elmi texniki konfransı keçirilir. Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov konfransın ümummilli lider Heydər Əliyevə həsr edilməsinin bu dahi insanın şəxsiyyətinə böyük hörmət və ehtiramın ifadəsi olduğunu dedi. Rektor öz fəaliyyətində tədrisin elmlə vəhdətini təmin etməyi prioritet hesab edən Ali Neft Məktəbində tələbələrin elmi işlərə cəlb olunması üçün daim məqsədyönlü tədbirlərin həyata keçirildiyini bildirdi. Tələbələri elmi fəaliyyətə təşviq etmək məqsədi ilə bu ildən başlayaraq təhsil ocağında ilin gənc tədqiqatçısı müsabiqəsi keçirilir. Milli Elmlər Akademiyasının vitse-prezidenti İsa Həbibəyli tələbə elmi texniki konfranslarının təşkilinin əhəmiyyətini vurğuladı. 4 gün davam edəcək konfransın ilk günündə tələbələrin 7 seçilmiş məruzəsi dinlənildi. Ümumilikdə konfransın gedişatında müxtəlif bölmələr üzrə 127 məruzə dinləniləcək. Neft-qaz mühəndisliyi bölməsinin iclasında 30, kimya mühəndisliyi bölməsinin iclasında 42, fizika və riyaziyyat bölməsinin iclasında 31, proseslərin avtomatlaşdırılması mühəndisliyi bölməsinin iclasında isə 17 məruzə münsiflər tərəfindən qiymətləndiriləcək. Tələbələrin elmi məruzəsi toplu olaraq kitab şəklində nəşr edilib. Əli Rzayev, Zaur Dadaşov, Nərmin Xəlilova, xəbərlər.